əlim nəyim kömək edirəm. Baxın, bunların sümbüllə. Baxın, onların sümbüllə. İndi nəyə göstərəcəyəm sizə? Sıxlıq. Bax buranı taxıl səpən sözsüz gün ayaqdı deyə saçıqları qaldırmamış. Fırlanır, əslində böyük səfdir. Taxıl səpən günadı, taxtarısın günadı. Sıx olub. Burada da kənarda dönən yerdə təsadüfən buğdalar düşüb. İndi bir köydə göstərərəm. Baxın bu bir köydə. Yəni sıx səri əkməkdən danışacağıq mə. Ümmetlə kədebə dağlıq yerdə, yağış çox olan yerdə, xüsusən də külək çox verirsə, kollanma çox olacaq. Və ona görə mənə görə düşünürəm ki, 160 kqdan sıx həkmək məsləhət deyil. 1 2 3 4 5 6 7 8 9 10 1 kökdə 11 sümbül. Və sümbüllər də baxın necə sağlamdır. Və yağ burada gördüm. Sümbülün uzunluğlarına heyran qaldım. Baxın, yenə də ə e, bir deməli 1 2 3 4 5 6 7 8 9 10 11 12 12 bir koldan bax bir kökdə kollama 12 var bədə. Hələ biz də var ki, çiçək balaca saymıram bu. Və sümbülün uzunluğuna biz də ona baxa bilərsiz. Halbuki yanında sümbülər bundan 2 dəfə gödəkdir. Yəni səri olarsa, toxumçuluqda xüsusən çalışın bir az seyrek səpirin. Əgər yağışlıq yerdə ha, quraq yerdə eləmək olmaz onu. Seyr toxumçuluq olarsa çalın kombinasiya. Bax bura 250 kilo ilədır. Düzdə alağ çıxmayıb alağa qarşı mübacizə üstünlüyü var, herbisi istifadə etməmək üçün. Amma məsələn bu alağa qarşı mübacizə aparmaq artıq ikinci il burada vələmir də olacaq. Başqa alağ növləri də olacaq. Ə, ona görə də seyrek səpib yağışlıq yerdə ha və ya suliyorsansa suvarma yerdə çox qulaq olmayan yerlərdə. Daha da qulaq olmayan yerdə bir az sıx ekmək lazımdır. Və belə nəticə alınacaq. Baxın, kim də istəyir, stop elib sayını sayıb verə biləcənlər budur. Hə, gəldim, gördüz və dedim bununla görəsiniz. Toxumçuluq üçün çox vacibdir ki, toxumlar yaxşı olsun və onda potensialı yüksək olsun.